Bundan da, bu şeyden de, bu meseleden de bu iki xislətin haram olmasını götürürük. O xislət də nədir? Fit vermək və bir də əl çalmaq. İnsan fit verib əl çalmaqla ibadəti qəsd etməsə belə fit vermək və əl çalmaq nədir? Qadağandır. Çünki burada müşriklərə bənzəmək var. Əl çalmağı Peyğəmbər sallallahu əleyhi və səlləm yalnız qadınlara ehtiyac olduğu halda xüsusi olaraq icazə verib, mübah edib. O da məsələn Əbu Hüreyrə radiyallahu anh var olub ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, təsbih kişilər üçündür, yəni Subhanallah demək, namazlar kişilər üçündür, əl çalmaq isə qadınlar üçündür. Hədisi Buxari və Müslim rivayet edib, başqa rivayətdə gəlib ki, Səhl bin Sə'd radiyallahu anhudan ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, nə olub ki mənə sizin əl çalmağı çoxaltdığınızı görürəm, kim namazda bir şeydə şək edərsə, Subhanallah desin, əgər Subhanallah deyərsə, o zaman ona fikir verirlər. Əl çalmaq yalnız qadınlar üçündür. Hədisi Buxari və Müslim rivayet edib. Deməli, əl çalmağı Peyğəmbər sallallahu əleyhi və səlləm yalnız qadınlara ehtiyac vaxtı xüsusi olaraq onlara mübah edib, caiz görüb. İmam əgər namazda xata eləyərsə, misal üçün, imam namazda xata elədiyi zaman əl çalmaqla imana bildirirlər. Çünki qadınlar, yəni əgər kişilər varsa, onların səsi fitnə olduğuna görə bu kişilərə, nə kafirlərə, nə də qadınlara bənzəmək caiz deyil əl çalmaqda. Çünki əl çalmaq kimin xüsusiyyətindəndir? Kafirlərin xüsusiyyətindəndir. Bir də qadınların xüsusiyyətindəndir. Əl çalmaq kişilərə ehtiyac zamanında imam namazda səhv etdiyi zaman onu ona bildirməkdən ötürü caiz deyilsə, yəni biz gördük ki, Peyğəmbər sallallahu əleyhi və səlləm kişilərə namazda belə imam səhv edəndə əl çalmağı nə elədi? Qadağan elədi. Yalnız dedi ki, təsbih edin, Subhanallah deyin. Yəni bu halda əl çalmaq kişilərə caiz deyilsə, ehtiyac olmayan halda əl çalmaq heç caiz deyil. Və bu məsələdə də o insanlara rədd var ki, onlar mərasimlərdə, toplantılarda nə edirlər? Əl çalırlar və beləliklə nə edirlər? Özlərini kafirlərə bənzədirlər.